Değerli Fazıl Bey, aziz milletvekilim, sizin fikirleriniz her zaman çok değerli olur. Bir demeli ciddi ve ağır meseleye sizin münasibetinizi almak istedim. Çok garibe de dediğim kimi, depremin, zelzelenin üçüncü gününden sonra en muhtelif yerlerde, bak Amerika'da yaşayan Azerbaycanlı, Avrupa'da yaşayanlar, bazı Azerbaycanlı diyen de ekspertler, bloggerler vesaire, aralarında bizim dostlar da var. Türkiye'dekiler, başka yerler bir komanda kimi sanki aynı tezislerinden başladılar hücum elemeye. Hücumun içerisinde Azerbaycan da var. Erdoğan'a Aliyev'i de, İlham Aliyev'i de katırlar ve çalışırlar. Beraber halledesinler meselelerini. Ama burada bir məqam demeli dikkatimizi çekti. Evvel danıştılar post Erdoğan döneminde. Azerbaycan Demişler. post Erdoğan dönemine hazır olmalı. Yani kimse geleceği onun yerine o bize böyle pis bakabilir. Biz tek kalmağı meşk edemeyiz. İndiden hazır olun. Sonra ise mesele ciddileşti. Dünenle, akşamdan. Azerbaycan post Türkiye artık Türkiye'nin üstüne geçecekti. Post Türkiye dönemine hazır olmalı. Yani Azerbaycan tam Türkiye'siz kalacak. Bu zelzelenin geopolitik neticesi olarak geopolitik netice olarak Azerbaycan Türkiye'siz kalabilir. Buna hazır olmalı diye iddialar seslenmeye başladı. Hiç hoş değil. Türkiye'ye bu cür münasebet, Azerbaycan'ın ve Türkiye'nin geleceğine bu cür münasebet kim olsa bunu seslendirse de benim hiç hoş. Burada siz de seslendirseniz dözerim ama cevap veririm. Bu meseleye münasebetinizi yani hassaslıkla izleyirsiniz. Türkiye'nin güzel bilirsiniz. Gerçekten de bu zelzelenin geopolitik neticeleri bu mu olabilir? Yani Türkiye o derecede değişer ki Azerbaycan'a bile sahip çıkmaz, yanında olmaz ve Azerbaycan post Türkiye dönemine indiden hazır olmalı. Yani bir 3 ayımız var, 4 ayımız var diye Yəqin ikinci iddialar var. mərhələdə deyəcəklər Türkiyənin yerinə kimi qoyar? O təkliflər gələcək. Rusiya, Ha, İran, öyle Amerika. diyenler var. Bəli, Yani bəli. Azerbaycan ya Türkiye ile müttefikliğe. Yəni Türkiye'de fiziki zəlzələdən sonra siyasi zəlzələ baş verəcəkmi? Bu sualı daha çox gündəmə gətirirlər. Aslında bu tezislər bu şəxslərin özləri tərəfindən hazırlanmır. Necə ki, indiyə qədər ki, müşahidələrimiz onu göstərir. Bir Rusya ilə müqayisə edin. Rusya ilə bağlı Rusya Ukrayna hücum eləyəndə də qısa bir zamanda Rusiyanın dağılacağı proseslərdə ümumiyyətlə tam nəzarəti itirəcəyi barədə söhbətlər gedirdi. Amma bir böyük dövlətlər müəyyən dərəcədə zəifləyə bilərlər. Rusiya da bu savaşda zəiflədi. Amma belə rahatlıqla bu cür dövlətlərin sıradan çözülməsi çıxması mı? Mümkün deyil. Yəni tarix də bunu göstərir. Özəlliklə də Türkiyə kimi bir imperiya ənənəsi olan bir dövlətin hansısa bir fəlakət də olsa, acı bir bəlkə də təkrar olunması mümkün olmayan bir hadisə ilə üzləşsə belə, hətta bir təcavüzlə üzləşsə belə, Yani hərbi Suriye baxın, bakın. PKK'ya baxın. İllərdir Türkiye savaşır. Türkiye'nin resursları gelir bura. Ama Daxildən yine de bir güçlü dövlət kimi kalır. Türkiye dövlətinin başkalarından farkı bilirsiniz nerede? Bunu hələ çoxları anlamırlar. Türkiye'nin alt katında dövlətsiz təşkilatlanabiləcək bir mexanizm var. Cemaat strukturu var. Bu cemaat strukturu dövlət belə başsız kalmış olduğu halda olsa belə əhali insanlar o tarixi kökün üstünde təşkilatlana bilər. Hətta Təşkilatlanır. bizdə bu struktur yoxdur. Milli qurtuluşu onlar Tam başlar. Açıq deyirəm, Azərbaycanda bizim gücümüz dövlətdədir. Dövlətsiz bizim Azərbaycan xalqının təşkilatlanma forması yoxdur. İdeyası yoxdur. Dövlətsiz yoxdur. Ona görə biz aman zaman dövlətin hər hansı bir şəkildə yıpranmasına imkan verə bilmərik. Çünki alt qatında Ənənə bizim yoxdur. Türkiyədə olduğu kimi bir Cəmaatlar yox. imperiya ənənəsi yoxdur. Bu ənənə daha çox biz hardan gəlmişik? Biz Rusiyanın hansısa bir şəkildə zəiflədiyi anda 18-də müstəqillik qurmuşuq. İkinci dəfə də SSR-in parçalandığı anda
o fürsəti ağıllı dəyərləndirərək qurmuş. Amma Türkiyə bunu belə eləmir. Türkiyənin özünü parçalayıblar, nüvəsi qalıb. Ona görə də bu nüvə belə dünya üçün qorxuludur. Misal ki, milli sınırından Türk kənara çıxan Türkiyə hamı üçün təhlükəlidir. Və ona görə də Erdoğan əslində bu qədər hücuma məruz qalmasının səbəbi misal ki, milli sınırından kənara boylanmasıdır. Və bu boylanma istər-istəməz hamıda narahatçılıq yaradır. Və əslində Türkiyənin başqa ölkələrlə müqayisədə potensialı o qədər güclü deyil. Pulu, parası, Fransa kimi, Almanya kimi. Amma güc nədədir? Güc toplumdadır. Gənc bir dinamik toplum var. Bu toplum həm də əsgər ənənəsinə sahib bir toplumdur. Bilirlər ki, qısa bir müddətdə Türkiyədə bu ordunun 10 qatı səviyyəsində əsgər çıxa bilər ortaya. Bu bir gün içində bir səfərbərlik olar. Orada millət anlayışı. Səfərbərlik olar, bu millət bütövlükdə orduya çevrilir. Və bunu gözəl bilirlər. Ona görə də Türkiyə ilə bağlı məsələlərdə belə savadsız proqnozlar, belə tələsik, fürsətsiz proqnozların doğrulmayacağını indidən söyləmək olar. Hətta Rusiyanın bu günləri ordu millət potensialı yoxdur. Rusiya görürsünüz, oradan buradan demək muzlu adam yığmağa. Muzlu adam yığmağa məhdud. Halbuki Rusiyanın həm də bu günləri ayaqda saxlayan o millət deyil. Rusiyanı ayaqda saxlayan resursdur, təbii resurslardır. Ağacı var, nefti var, qazı var. Bunu da hələ də bir müddət ayaqda tuta biləcək şəkildə milli gəliri o boşluğu doldura biləcək imkana sahibdir. Millət Rusiyanı ayaqda millət tutmur. Türkiyəni ayaqda o dinamik millət tutur. Millət əgər ayaqda qalırsa, siz də diqqət eləyin, bir qadını çıxardırdılar, dedi dövlətimiz var olsun. Evet. Hətta birini çıxartdılar, Azərbaycana salam söyləyin. Azərbaycana salam söyləyin. Bu, təsəvvür elə ki, İlham Əliyevə salam söyləyin, dedi. Təsəvvür elə ki. Çox təsirləndi, üstünün altından çıxdı Azərbaycana, yəni övgülər yağdırdı, hətta sevgilər Türkiyədə, yağdırdı. Hətta Türkiyədə insanın dövlətə bağlılıq duyğusu bizdən qat-qat üstündür. O insanlar daha çox siyasiləşmiş və dövlətin dəyərini bilən, daha çox dövlətə bağlılıq duyğusu əks etdirən insanlardır. Biz yeni-yeni onu aşılayırıq, çünki yeni dövlətik. Hələ indiyə qədər də bizdən, məsələn, demək, umacaq şeyləri dövlətdən bizdə hələ daha artıqdır. Kimsə bir savaşırsa, kimsə gedirsə, 3 gün orduda olursa, 3 gün Qarabağda olursa, bəzən haqq tələb eləmə istəyi bizdə daha çox görünür. Türkiyədə vətən sağ olsun deyib bir çoxu, biz ondan öyrəndik, bir çoxu şəhidə münasibəti çoxunu Türkiyədən öyrəndik. Biz məsələn insanların dövlətə münasibətində bir çox şeyləri oradan öyrəndik. Biz yeniyik də, yəni bunu bizi nəsə aşağılamaq ya deyək ki, hansısa bir şəkildə göstərmək istəmirik ki, biz sadəcə, əlbəttə biz yeniyik. Bizdən öncə 2000 illik tarixi olan bu Qarabağ savaşında siz gördünüzmü? 92-ci ilin Qarabağ savaşında o sinəsini cıran, yaxasını cıran, döyən analardan fərqli olaraq 44 günlük savaşda biz bunu az gördük. Bu çünki baxa-baxa televiziyalara, gedə-gedə, görə-görə müşahidə eləyə öyrəndik ki, vətən nədir, şəhid olmaq onun uğrunda nədir. Və budur, tamamilə doğru. Demək, bu məsələlərdə Türkiyənin ümumiyyətlə sıradan çıxması anlayışı tamamilə yanlışdır. Türkiyədə, mən sizə bir şey deyim, belə hadisələrin hansı istiqamətdə məcra eləyəcəyini, istiqamətdə gedəcəyini, siyasi texnologiyanı necə kimin istifadə eləməyindən asılı olaraq o performansı kim necə göstərəcəksə onu da olacaqdır ki 25 il qabaq kimsə gözləmirdi ki AK Parti iqtidara gəlsin. Rifah Partisini müəyyən mənada sınaq üçün imkan yaratdılar gəldi çillərindən bir yerdə amma bir ildən sonra dözmədilər getdi. Və onda da, məsələn, Rifah Partisi ilə bağlı bizim də təsəvvürümüz o idi ki, bunlar, deyək ki, münasibətlər tamam fərqli olacaq Azərbaycana. Həmən ekoldan gələn adamlardır. Gəldilər, ilkin dövrdə bəlkə də Azərbaycana MHP kimi münasibət bəsləmirdilər. Amma sonradan Azərbaycanla ən çox isinişən bir vizyon oldu. Ona görə də biz bu məsələlərdə çox narahat olmamalıyıq. Türkiyə cəmiyyətində bütövlükdə kifayət qədər demək, insanlar var ki, məsuliyyət duyğusuna sahibdirlər. Onlar
döngədə atların dəyişilməsinin Türkiyə üçün nə qədər böyük fəlakət olacağını bizdən, sizdən, səndən, məndən yaxşı bilirlər. İnşallah. Onlar lazım olsa, lazım olsa hətta, mən sizə bir şey deyim, lazım olsa hətta solçu belə, başqa bir düşüncədə olan bir insan belə Türkiyə dövlətinə xələl gələr deyə sevmədi, qəbul etmədi, iqtidarı dəstəkləyə biləcək anlayışa sahibdir. Çünki öncə vətəndir, öncə dövlətdir. Dövlət var olsun zeyniyyəti Türk cəmiyyətində oturuşmuş bir zeyniyyətdir. Bu baxımdan da bizim bundan narahat olmamız dəyməz. Amma bizim narahat olduğumuz məqam daha çox nədir? Biz bu Türkiyənin bu ərəfədə yıpranmasına yönəlik fəaliyyətlərin Azərbaycan segmenti üzərindən aparılmasının mənəvi cəhətdən yanlış olduğunu təbliğ eləməliyik. Cəmiyyəti marifləndirməliyik ki, sizin bir çoxunuz, mən də görürəm, göndərirlər, yazırlar, Facebook'da, başqa yerlərdə, ay filan, filan məsələ belədir, bir səsəvr eləyin ki, ora qüvvəni gec yeri aşırlar, bunu bizdə də deyirlər. Bu boyda, Azərbaycan boyda əraziyə gedib çıxmaq üçün yol dağılmış vəziyyətdə hansı qüvvəni hara vaxtında birinci günə çatdırmaq mümkündür? Texnikanın özünün ağırlığı 20 İndi tondur. Ərzaqları aparırlar. Bütün, yollar yox. Sürüşüb yollar. Bugün də yoxdur. Həmən yol bir günə orada düzəldilmir ki. Ona görə də məncə bu məsələlərdə bizim bu burada negativ yöndən qarışan insanlarımızı anlatmalıyıq ki, siz bununla bütövlükdə Azərbaycana xeyir vermirsiniz. Siz buraxın bunu Türkiyə xalqı, Türkiyə cəmiyyəti özü, öz anlayışı ilə çözəcəkdir. Türkiyə üçün xeyirli olanı onlar müəyyən edəcəklər. Biz onlara resept verməyimiz də, yenə söyləyirəm, doğru deyil, mən öz adıma deyirəm. Bu qarışmağımız doğru deyil bir çox məsələlərə, siyasi baxımdan. Amma biz Azərbaycan segmenti üzərindən Türkiyə, onun iqtidarına, üstə də Qarabağda bizə dəstək vermiş iqtidarına qarşı hansısa bir kampaniya başladırlarsa bunu durdurmaq üçün bütün vasitələrdən istifadə eləməliyik. Buna yol verməməliyik. Dövlət baskısından da istifadə etməliyik. Əlbəttə, əlbəttə. Elman bəyə də o sualı verirəm. Əlbəttə, bunu etməliyik və digər tərəfdən də biz artıq o vəziyyətdə, o cür münasibətlər sisteminə gəlib çıxmışıq ki, biz həm də müəyyən dərəcədə o ağrıların sarınması üçün də bəlli bir jestlərimizi etməliyik. Məsələn, orada kimsəsiz qalmış uşaqların Azərbaycanda himayəyə götürülməsi, ailələr. Hər birimiz edə bilərik. Yüzün üzərində kimsəsiz. Kimsəsiz uşaqları götürə bilərik. Onların yaralılarını bura gətirə bilərik. Burada müalicə oluna bilər. Onların onlarla bu addımları, ya təbii ki, təşrif də olunur, deyilir. Bəlkə də bizim bilmədiyimiz şəkildə ölkənin prezidenti kifayət qədər həssas məsələyə yanaşır və bəlkə də özü ölkəsi bütün, kimi baxır. Bütün təşrifləri veribdir. Bəlkə də indi biz bilmirik hansı dərininə qədər. Bəlkə də bütün təşrifləri veribdir. Söhbət ondan gedir ki, biz indiki məqamda əsas diqqəti Türkiyə ilə bağlı bütün məsələləri müzakirə eləməklə yanaşı, o bizim xalq mahnısında deyilən o istiqamətə də yönətməliyik. O deyir, budur gəlir üç bacı, ayqız amandır. Fransa, Ermənistan, İran. Üç bacı üstümüzə gəlir. Və bu üç bacı ilə bağlı məsələni diqqətdə həm də saxlamalıyıq ki, mən burada bu fikirlər səsləndi ki, bunu edə bilərlər, edə bilərlər. Amma bu günləri o bölgədə edilə bilən hər hansı bir cavabı, qüvvənin cavabını Azərbaycan verəcək gücdədir. Fazıl bəy, mən sizə təşəkkür edirəm. Ona görə bundan narahat olmağına dəyməz.